Biz öz missiyamızı yerinə yetirmişik və burada gəlməsi sadəcə. Yox, xahiş edirəm, ikinci nömrəni versəm, ikinci nömrə yenə atacaq bura. Təzə nömrə almışam, atacaq bura. Nömrəni niyə yətdiyiz? Bizdə rəqsə üçün nömrə işləndir? Yox, daha verdik, təzə nömrə cavab vermiyor ki. Ona elə ki, biz burada öz bildiyiniz... Yox, inanmıram, atalım, mənim yerim nədir? Bəni, nətəmə, mənim mücün burada bir nəfə onun sədə nömrəsi bilməsin. Çox maraqlıdır. Elə şey ola bilər ki, bilməsin ki. Neyse hanım. Sizin gördüğünüz gibi biz bugün belediye sədrimizi yanında olduk. Belediye sədrimizi görüb qaçdı və müsahibə verməkdən də yayındı. Bugün belediye sədrinin artıq demək olar ki yerində olmadıqlarının şahid olduq. Bugün belediyədə demək olar ki heç bir işlər görülmür. Belediye sədri sanki burada biz ki belediye sədrinin canından çıxırıq. Belediye sədri demək olar ki işinin sıfır səviyyəsində olduğunu canlı şahidi oluruq. Hər ehtimalə qarşı bələdiyyə sədri artıq demək olar ki, yerində olmadığı şahidi olduq və bələdiyyənin hükmətləri ondan əlavə gəlir ki, bələdiyyə sədri artıq demək olar ki, Qaraçıqa bələdiyyəsi artıq yerində yoxdur və sədrin də işi bir az əngələ çıxıb. Vatandaşlarla sorğular zamanı öyrəndik ki, bələdiyyə sədri demək olar ki, uzun müddətdir ki, xalqın rifası üçün heç bir əməli başlı iş görmür və bələdiyyə sədrinin artıq demək olar ki, bələdiyyədə olmadıqlarını açıq üzə çıxartmışdır. Vətəndaşlar soru zamanı öyrəndik ki, bələdiyyə sədri ona görə jurnalistlərdən qaçır ki, bugünə kimi hələ görüləsi işlərin çox olduğu üçün sadəcə vətəndaşlar da burada növbədə qalıb, bələdiyyədə hansı bir sənəd istəyəndə bələdiyyə sədri həmişə onlardan ehtinassız olaraq cavab verir və qeyd edib ki, artıq bələdiyyənin maddi durumunu, demək belə desək, bələdiyyənin bu araçdan yığılan pulu, araçdan alınan pul ki, bələdiyyənin büdcəsinə keçir. Bu da bələdiyyənin instruktoru, yəni bələdiyyənin olar ki, minimum yaşayış həddini yaxşılığa doğru olmasını göstərir. Və qeyd etmək istəyir, artıq biz bələdiyyə ilə bağlı çəkiliş edəndə gördük ki, yollar yəni atinasız vəziyyətdə, işlər çox pis vəziyyətdə və bələdiyyənin heç bir işi demək olar ki, bizi maraqlandırmır. Və xanım sanki bizimlə səhbət zamanı qeyd etdi ki, bələdiyyə çox gözəl işdir. Amma burada Qaraçıqa cəmatının əksəriyyəti heç bu bələdiyyəni sədə görmək istəmirlər də. Buna səbəb Qaraçıqa bələdiyyəsinin sakinləri bizimlə sorğular zamanı qeyd etdilər, bildirdilər ki, bugün Qaraçıqa bələdiyyəsinin sədri İxtiyar Nəcəfov sanki bələdiyyələrin işində problem yaşandığı və bələdiyyələrə qarşı çox həssas olduğunu bildirirlər. Bələdiyyənin sədri müavini isə Əvəz müəllim sanki bizi görüb, kameramızı görüb görməz, o saat qapını bağladı və qeyd etdi ki, mən görməmisiniz, mən heç bir müsahibə vermirəm, sadəcə bələdiyyə ilə mənim aramda bir iş yoxdur. Amma bələdiyyə sədri telefon zamanı katibəsində bildirdi ki, soruşsalar mən burada yoxam. Belə olan yerdə öz qarşıdakı 23 dekabr 1999-cu il bələdiyyə seçkilərlə bağlı seçkiliyə namizəd vermiş İxtiyar Nəcəfov xalqın qarşısına bu cür addımlar atırsa xalqın demək olar ki yaşayışını düzəldə bilmirsə xalqın tələbatını ödəyə bilmirsə bugün onun seçkiyə yəni seçilməsində, bələdiyyə seçkilərində seçilməsində hansı qanuna uyğunluq olduğunu və nə dərəcə doğru olduğunu bildirdilər. Amma getməsə gördüyünüz kimi artıq biz bu yolu qət edirik və sakinlər də gördüyünüz kimi bu yoldan keçirlər və bələdiyyəni görmədiyi üçün məcbur olub yolu tərk etməyə başladılar. Bu da bələdiyyənin xalqa qarşı, yəni öz seçkisinə qarşı inamı. Xalq isə qeyd edir ki, mən heç vaxt bu bələdiyyəni yəni sədə görmək istəmirəm və görməyəcəm, səs də verməyəcəm. Bələdiyyə sədə isə dırnaqarası katibəsinə bildirib ki, və eşitdik ki, hansı jurnalist gəlir gəlsin, mən nəyin baxasına uğur olsun, yenə sədr olacaqım. Bu mənim sədr, bu post, bu vəzifə, bu kristi mənim olmalıdır. Görünür, bələdiyyə sədrindən kiməsə arxayındır ki, bu cür danışır. Görək,
doğrudan mı bəzi öz inamına, öz ixafına, öz işinə bu cür inansı yanaşır. Amma bələdiyyə sədrinin, Qaraçıqoy bələdiyyəsinin sədri İxtiyar Nəcəfovun bu atdığı adımlar heç bir ağla sığmaz, heç bir tərəcədə uyğun deyil. Mövzu ilə bağlı daha ətraflı məlumat sizə verəcəyik.